Məni izləyən hər kəsə salamlar. Bu günlərim sizlərlə pərpətöyün turşusu hazırlayıram. Turşunu başlamazdan qabaq pərpətöyün bitkisi barədə sizlərə qısa məlumat vermək istəyərdim. Pərpətöyün bitkisi vitaminlərlə və minerallarla çox zəngindir. Tərkibində vitamin A, vitamin B, B1, B2, demək olar ki, B kompleksi vitaminlər vardır, C vitamini vardır. Minerallardan maqneziyum, dəmir, kalsiyum duzu vardır. Ancaq onu da qeyd edeyim ki, təzyiqi yüksək olan adamların və bir də hamilə qadınlar istifadə edərkən çalışsınlar, biraz diqqətli olsunlar. Çünki pərpətöyün turşusu qan təzyiqini qaldırır, yüksəldir, həm də hamilə qadınlarda uşaqlığın tonusunu artırır. Buna görə onlar sutka ərzində 100-150 qram istifadə edə bilərlər. Çalışsınlar, bundan artıq istifadə etməsinlər. Bu qədər. İndi isə keçək turşunun hazırlamasına. Mən gördüyünüz bu pərpətöyünləri öz həyətimizdən yığmışam. Yaxşıca bol su ilə yuyub təmizləmişəm. İndi necə hazırlanma qaydası haqqında məlumat vermək istəyirəm. Əgər 800 qramlıq bankalara yığıb hazırlayacaqsınızsa, bu zaman bizə 400 qram pərpətöyün lazımdır. Yox, əgər 2 litrlik bankalara yığacaqsınızsa, bu zaman biz 1 kilo pərpətöyündən istifadə eləyəcəyik. Pərpətöyünü həm gövdəsi, yarpaqları bir yerdə qoyuruq. İndi göstərim nələrdən istifadə edirəm pərpətöyün turşusunu qoyan zaman. İçərisinə göy pomidordan istifadə edirəm, sarımsaq, acı biber, duz, bir də uksus tökürəm. Pərpətöyünün aralarına da hər bankaya 2 dənə dəfnə yarpağı qoyuram. Əvvəlcə pərpətöyünləri bu qaydada doğruyuram, 3 yerə bölürəm. Altdan əvvəlcə bankaya pərpətöyünü yığıram. Çalışın bərk basasınız, çünki qaynar suyu üzərinə tökəndə onsuz da bu bitki solur, aşağı yatır. İndi dəfnə yarpağı qoyuram bir dənə, 2 dənə sarımsaq toluyuram. Acı biberdən bölüb 2 dənəsini atıram. Göy pomidoru dilimlərə bölürəm. Yenə üzərinə pərpətöyün doğrayıb qoyuram. Bu qaydada bankanı doldururam. Bir də onu deyim ki, bu gördüyünüz 800 qramlıq bankaya mən 2 çay qaşığı duz tökəcəm. Videonun altında hər bankaya nə qədər istifadə olunur duz, sonra uksus, onları yazıb qoyacağım. İstəsəniz oradan baxa bilərsiniz.
2 dənə dəfnə yarpağı birini altından, birini üstündən qoydum. İndi yenə 2 dənə sarımsaq, acı biberimizin qalanını və yenə qalan pomidorları doğrayıb qoyuram. Üzərinə yenə bir qədər pərpətöyün doğrayıb basıram. Artıq bəs eləyir. İndi duzunu töküb qırağa qoyuram. Çox dolu deyil. Bu qədər duz bəs edir. Sonda bütün bankalarımı doldurandan sonra qaynar su, suyu qaynadıb hamısının üzərinə bir yerdə su tökəcəm. İndi o biri bankalarımı doldururam. Bu qayda ilə mən digər bankalarımı da doldururam. Bir dənə də sizlərə 3 kiloluq bankanı göstərim. Bu bankaya da 4 dənə lavrov list işlədirəm. Bir haradasa 8 dənə sarımsaq, 2-3 dənə acı biber və 4 xörək qaşığı duz tökəcəm. Sirkəni də, uksusu da. Axırda hamısına göstərəcəm ki, nə qədər tökürəm. Bu qaydada davam elətdirirəm. Yenə pərpətöyünü doğrayıram. Sonra 2 dənə lavrov listimizi, sarımsağımızı, biberimizi, pomidorumuzu yenə təzədən üzərindən pərpətöyün turşusu tökürək bankanı doldururam. Bankanı da çalışın, basa-basa doldurasınız. Birini tulluyuram lavrov listimizin. Sonra da bir qədər doldurandan sonra yenə birini atacağım. 4 dənə lavrov list tökmüş oluram. Litrlik bankamızı da doldurdum. İndi duzunu tökürəm. Çox dolu yox. Bu qaydada 4 xörək qaşığı duz tökəcəm. İndi duzunu əridirəm, qaynar suyu töküb. İkisini də sonra əlavə edirəm. Su da artıq qaynayıbdır. Gördüyünüz kimi duzu tökə bilmirəm. Qaynar suyu töküm ki, duzu əritsin, aparsın. Suyu qaynatmışam. Qaynar qaynar, qaynaya qaynaya suyu tökürük. Qaydada 3-cü qaşıq duzumuzu tökürəm. Belə ağzına kimi çox doldurmuşam ki, qaynar suyu tökəndə bunlar aşağı senirlər. Ona görə çox doldurdum. Artıq 4-cü qaşığımı da tökdüm. İndi duzunu töküm. Və nəhayət indi bunların üzərinə uksus töküb qaynar suyu əlavə edirəm. 800 qramlıq bankamıza 1 çay qaşığı uksus tökürük. 1 dolu çay qaşığı.
3 kiloluk bankamıza isə 1 dolu xörək qaşığı uksuz tökürəm. Biraz da yarısını əlavə edim. Bu qədər kifayətdir. İndi bunların üstünə suyu qaynaya-qaynaya töküb ağızlarını bağlayıram. Mişkaların üstünə də qapağına, bankanın qapağına qaynar su tökürəm. İndi bankalarımızı doldururum. Artıq doldu. İndi o biri bankaları doldururum. Bankaları doldurdum qaynar su ilə. İndi isə ağızlarını möhkəm bağlayıram. Bankalar çox qaynardı. İndi qapağı ağzına yerləşdirib dəsmalla möhkəm sıxacağım. Yoxsa banka adamın əlini yandırır. Krişkalar da qaynar suda olduğu üçün çox istidirlər. Ağızlarını möhkəm sıxıram ki, hava getməsin, var gücümüzlə. Sonra isə bunları ağız üstə çeviririk. Səhərə kimi bu cür qalır. Sonra sərin yerdə saxlayırıq. 2 həftədən sonra artıq yemək olar. Qışa da saxlaya bilərsiniz. Çalışın sərin yerdə saxlayın. Siz də bu cür hazırlayın. Nuş eləyin. Əgər Perpetuin turşumu bəyəndinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun. Gələn videolarda görüşənə dək.